Allah bizə nələrsə başa salmaz deyir. Allah özünü göstərir zamanla bizə. İnsanın mənəviyyatı ilə bağlı bəzi mövzuları der ki, o mənəviyyat öz yerini tutmasa, o ədəb, əxlaq olmasa, insan bəzi mövzuları dərk edə bilməyəcək. Bu bir qaydadır. Allah ədəbli bəndələrinə bəzi mövzular açır ki, hər bəndəsini açmır. Ədəbli bəndə Allahın sir yoldaşı olur bəzi vaxtlar. Bəzi şeyləri o anlayır, ətrafında olanlar anlaya bilmir. Və özü də anlayır, çox sadə anlayır və ətrafına danışır, görür, anlaya bilmir. Siz başa düşmürsünüz. Necə başa düşmürsünüz? Özü ki, sadə anlayıb, çox rahat anlayıb. Elə bil ki, hamı da belə başa düşməlidir. Xeyr, belə deyil. O Allahın sənə lütfüdür. Allahın mərhəmətidir. Ədəb, əxlaq gəlir, özünü göstərir. Allah sanki bir qayda qoyub da deyib, bəzi mövzuları o vaxt açacağım ki, o ədəb ki var, o ədəbi səndə görüm.